Ona imzalattığım o müqaviləni gözlərimin qabağında cır tulla. Sən bunun üçün gəlmişsən. Sübut elə də. Sübut elə ki, sən məni istəyirsən. Satqınlıq eləməmsən, amma satıcılıq eləmsən də. Fakt bizi ucuz qiymətə satmışsan. Mən cəhənnəm, məni qoyuq qırağa. Bəs atan, Ağsaqqal əmin, onlar niyə oyun qururdun? Elçin məsələni bilib. Mənim də ağlıma sən gəldin. Kəş ki, bu söz səndən çıxmış olmasın. Baş sponsor Baku Electronics təqdim edir. Ata Ocağı 11 may saat 22-də Xəzərdə.